Vüqar müəllim, pandemiya biznesə, Azərbaycan sahibkarlığına nə qədər problemlər, maneələr yaratdısa, eyni zamanda bizim əlimizdə artıq imkanımız var. 44 günü müharibə sahəsində biz torpaqlarımızı işğaldan azad elədik. Baxın, bizim üçün maraqlıdır. Xarici şirkətlər müraciət edirlər, həmin torpaqlarda yeni biznes qurmaq istəyirlər. Bizim sahibkarlar, siz və digər qurumlara, rəsmi qurumlara müraciət edirlər. Harda nəyi, necə qurmaq istəyirlər? Təşəkkür edirəm, Rasim mənim, çox gözəl sualdır. Mən elə orada, burada da onu vurğulamaq istəyirəm ki, bu il 25-i sahibkarlar gününü biz qalib ölkənin sahibkarı kimi qeyd edəcəyik. Yəni, bu bizim üçün çox böyük bir fəxirdir, çox böyük bir fərəhdir. Mən sizə deyim ki, ərazilərimizin işğaldan azad olunmasından sonra bizim sahibkarlar çox maraqla, çox diqqətlə, çox həvəslə təkliflər verdilər və Azərbaycan Sahibkarlar Konfederasiyası bu təkliflərin hamısını, yəni Qarabağda göstərmək, fəaliyyət eləmək barəsində təkliflərin hamısını topladı və İqtisadiyyat Nazirliyinə təqdim elədi. Bu günləri siz, hətta o açıqdır, bu günləri siz baxa bilərsiniz ki, İqtisadiyyat Nazirliyinin saytında bu günləri 470-dən çox Azərbaycan sahibkarlarının Qarabağla, yəni işğaldan azad olunmuş ərazilərlə bağlı təklifləri var. Bunlar cürbəcür təkliflərdir. Bunlar, yəni deyək ki, peyk rabitəsindən tutmuş kənd təsərrüfatı nəzərdə olaraq, eyni zamanda tikinti materialları şəbəkəsinin qurulması, ondan sonra yanacaq doldurma stansiyalarının qurulması, məsələn, kənd təsərrüfatında bizim sahibkarların verdiyi təkliflərdən biri ondan ibarət idi ki, Qarabağda biz ekoloji təmiz kənd təsərrüfatı yarada bilərik. Yəni, çünki orada demək olar ki, xam torpaqlardır və uzun müddət əkilib becərilməyən torpaqlardır və biz Qarabağı bir ekoloji təmiz kənd təsərrüfatı kimi qura bilərik. Və sözsüz ki, burada texnologiyanın son çağırışları da çox vacibdir. Yəni, burada ağıllı şəhər, ağıllı kənd məsələlərində bizim sahibkarlar kifayət qədər aktivdirlər və kifayət qədər, deyərdim ki, effektiv təklifləri var. Söyləyirlər ki, xarici investorların cəlbində də maraqlıdır ölkə və daha çox xarici iş adamlarını cəlb edirlər və yaxud da bəzi işləri sırf Türkiyə şirkətləri həyata keçirir. Amma söylədiyiniz məqamlara qayıtsaq, yəni Azərbaycan sahibkarlarına da bu şərait yaradılıb, sözünüzdən belə çıxdı. Sadəcə onlar bu tenderdə qalib gəlsələr, yəni onların layihələri qazansa, həmin ərazilərdə Azərbaycan sahibkarlarının da ideyalarını, belə deyim, layihələrini görə biləcəyik. Tamamilə doğru. Məsələ ondadır ki, sözsüz ki, biz sahibkarlar olaraq biz vahid bərpa planına uyğun şəkildə yəni hərəkət eləməliyik. Yəni bu, biz Qarabağı quranda onu sözsüz ki, çox planlı, çox düşünülmüş şəkildə, çox effektiv şəkildə, çox müasir şəkildə quracaq. Və ona görə də burada hökmən vahid bərpa planına uyğun hərəkətlər olmalıdır. Qaldı ki, xarici şirkətlərdən siz deyirsiniz, mən belə demək istəyərdim ki, həm müharibə şəraitində, həm müharibədən sonraki şəraitdə birinci Türk Dilli Dövlətlərinin Ticarət Sənaye Palatasının çox aktiv burada iştirakı oldu. Yəni, bu Türk Dilli Dövlətlərdən, bu tək Türkiyə deyil, bu həm də Özbəkistandır, həm də Qazaxıstandır, bunlar Qırğızstandır, yəni bunlar kifayət qədər bizə, həm müharibədə dəstək olunurlar, həm müharibədən sonraki periodda çox həvəslə dəstək olmaq istəyirlər. Bu, tək türk dilli dövlətlərlə də bitmir. Yəni, mən deyərdim ki, məsələn, İran da burada çox investisiya yatırmağa maraqlıdır və bizim bir neçə müzakirələrimiz olub, İran Ticarət Palatasından, Təbriz Ticarət Palatasından olub onlar. Və eyni zamanda Rusiyanın da kifayət qədər marağı var və yəni investisiya, Rus sahibkarlarında investisiya yatırmaq maraqları var. Və hesab edirlər ki, ən uğurlu layihələr əslində müştərək layihələr ola bilər. Yəni, xarici investorlarla yerli investorların birgə fəaliyyəti. Belə təkliflər irəli sürülürmü, xüsusilə də Azərbaycan sahibkarları tərəfindən? Ən uğurlu layihələr effektiv layihələrdir. Ən uğurlu layihələr bugün dünya çağırışlarına, dünyanın yəni dinamik şəkildə inkişaf edən texnologiyalarına cavab verən bizneslərdir.
Və mən düşünürəm ki, biz Qarabağda bizə mümkün olacaq ki, bizim elə bir imkanımız olacaq ki, biz Qarabağda ən son texnologiyaları, yəni deyək ki, şəhər salmanın, kənd salmanın ən son texnologiyalarını tətbiq eləyə biləcək. Biz deyək ki, kənd təsarrufatının ən son texnologiyalarını, məsələn, deyək ki, Hollandiyanın texnologiyalarını Qarabağda tətbiq eləyə biləcək. Və burada əsas məsələ ondan ibarətdir ki, biz bunların, bu layihələrin nə qədər effektiv olması məsələsinə əsas fokuslanırıq. Sözsüz ki, bunlar müştərək olsa, daha yaxşı olacaq sözsüz ki. Mənim üçün maraqlı olan bizim iş adamlarıdır. Çünki bizim iş adamları orada daha çox əziyyət çəkəcəklər və daha çox sərmayə yatıracaqlar və daha çox maraqlı olacaqlar. Bax, biraz əvvəl siz qeyd elədiniz ki, Vüqar müəllim, 470 təklif olub dövlət qurumlarına. Tamamilə doğru. Baxın, dövlətin həmin qurumlarını, eyni zamanda sizin dövlətlə sahibkarlar arasında bir körpü vasitəsi olan sizin qurumun və digər KOBİA və digər qurumlara da müraciət ediblər. Hansı layihələr dəyərləndirilib? Yəni, sahibkar bugün sual verir ki, mən orada nəyə edə bilərəm? Rəsmən, bir qədər tezdir bu haqda danışmaq. Nəyə görə? Çünki bu təkliflərin hamısını, bu təkliflərin hamısı vahid bərpa planında nəzərə alınır. Yəni, bu təkliflər verilib və bu təklifləri həm İqtisadiyyat Nazirliyi, həm digər qurumlar bu təklifləri nəzərə alaraq vahid bərpa planını qurur. İndi yəni bir qədər bizim bu layihələrin hansının həyata keçirilməsindən danışmağımız bir qədər tezdir. Dövlət xarici şirkəti həmin torpaqlara cəlb edir və onlara güzəştlər olunacağını deyir. Bizim sahibkarlara dövlət güzəştləri nədən ibarət olacaq? Məsələ ondadır ki, dövlət xarici sahibkar və yerli sahibkar fərq qoymur. Dövlət yəni ki, Qarabağda verdiyi güzəştlər, yəni hansı güzəştlər olacaqsa, bunlar həm xarici şirkətlərə aid olacaq, həm yerli şirkətlərə aid olacaq. Sözsüz ki, xarici şirkətlər yeni texnologiya gətirirsə və yeni texnologiyanı investisiya eləmək istəyirsə Qarabağ zonasını, sözsüz ki, onlara üstünlük veriləcək. Amma mən deyərdim ki, Azərbaycan şirkətləri arasında kifayət qədər yeni texnologiyalara malik olan şirkətlər var və həmin şirkətlər də öz təkliflərini o siyahıda veriblər. Son olaraq bir sual da vermək istəyirdik. Xüsusilə də söylədiniz ki, sahibkarların tenderi keçiriləcək, yəni layihələrin tenderi keçiriləcək və kimin layihəsi daha yaxşı olacaqsa, o da həmin ərazilərdə, belə deyim, öz işini görə biləcək. Və şəffaflıq məsələsi nə dərəcədə qorunur istəyirdim. Təbii ki, sizin də müəyyən mənada bu barədə informasiyanız varsa, bizi də məlumatlandırırız. Mən ümumiyyətlə sizə deyim ki, İqtisadiyyat Nazirliyinin istehlak bazarlarına nəzarət və Antiinsar və İstehlak Bazarının Nəzarət Agentliyi ilə Azərbaycan Sahibkarlar Konfederasiyası sıx şəkildə işləyir. Yəni, bu, burada məsələ Qarabağda deyil. Burada məsələ ümumiyyətlə tenderlərdə şəffaflığın əldə edilməsidir. Və bu sahədə biz mən deyərdim ki, Antiinsar və İstehlak Bazarının Nəzarət Agentliyi ilə kifayət qədər qabağa getmişik. Çünki bu günləri elektron platforma yaradılıb, həmin elektron platformada tam şəffaf şəkildə sahibkarlar, yəni tenderin mahiyyəti, tenderin tələbləri və eyni zamanda qiymətləndirilməsinin hamısını görə bilirlər. Sözsüz ki, mən deməzdim ki, biz bugünkü gündə bu məsələdə 100% bütün problemləri çözmüşük, amma mən demək istəyərdim ki, və əmin eləmək istəyərdim ki, biz İqtisadiyyat Nazirliyi ilə bu məsələlərin üzərində çox sıx şəkildə işləyirik.